Noyabrın 22-ə olan hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən lent aza verilən xəbərə görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişən buludlu olacağı, araba tutulacağı. Əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər yarımadanın bəzi yerlərində yağış yağacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 6-9 istili, gündüz 12-15 istili olacaq. Atmosfer təzyiqi 760 mm civət sütunundan 765 mm civət sütununa yüksələcək. Nisbi rütubət gecə 80-90, gündüz 55-65 olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arıb ir yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Səhər Qəlb rayonlarından başlayaraq yağıntılar tədricən kəsiləcək. Gün ərzində əsasən yağmursuz keçəcək. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Qərb küləyi gecə və səhər ayrı-ayrı yerlərdə aralıq güclənəcək. Havanın temperaturu gecə 5-9 istil, gündüz 13-17 istil. Dağlarda gecə 2-6 şaxta, gündüz 2 şaxtadan 3 dək istil olacaq.